Salamlar hər kəsə. Bugün bir çoxunuzu maraqla gözlədiyi alış-veriş videosunu çəkməyin qərarı aldım. Öncədən qeyd edim ki, bu məhsulları ya online sifariş etmişəm, yaxud da ki, səyahət etdiyim ölkələrdən almışam. Ona görə də Bakıda tapa bilməsəniz, online sifariş edə bilərsiniz. Aşağıda mütləq qeyd edəcəm, hardan edə bilərsiniz. İlk öncə kosmetik məhsullardan başlamaq istəyirəm. L'Oreal'ın bu son zamanlar üz yağları çox məşhurlaşıb. Tonal krem tətbiq edərkən və yaxud da üzünüz çox qurudursa, üzünüzə yüngül nəmlik verir. Lakin bu heç cür yapış-yapış və yağlı bir his buraxmır. L'Oreal'ın bu yağından aldım və 2-3 dəfə artıq istifadə etmişəm və məncə çox gözəl effekt yaradır. Xüsusən də tonal krem üz dərinizə quru oturursa və yaxud da ki, dərinizə quruluq yaradırsa, bu krem, bu yağ sizə kömək olacaq. Mən çox sevərək istifadə edirəm. Ətri də çox gözəldir və tətbiqi qeyd etdiyim kimi heç də üzdə yağlı his, yapış-yapış və yaxud da ki, xoşa gəlməz bir, narahat bir his buraxmır. Mən bunu Avropadan aldım, lakin bildiyimə görə kosmetik dükkanlardan əldə edə bilərsiniz. Daha sonra isə bunu aldım. Bunu Türkiyədən əldə etmişdim. Maxtrobun əvəz edicisi kimi qeyd etmək olar bunu. Amma Maxtrobdan fərqi odur ki, Maxtrob daha çox nəmləndirir üzü və daha üzü yumuşaldır. Bu isə heç nəmləndirməsi yoxdur. Lakin yaratdığı effekt, yəni ki, yüngül parıltı və üzdə duruşu eyni ilə Maxtrob kimidir. Maxtrob daha ucuzdur, Nars daha qiyməti yüksəkdir. Ona görə də məncə Maxtrob almaq daha yaxşıdır. Bu bitəndən sonra bir daha bunu əldə etməyəcəm. Daha sonra isə tonal vasitələrinə keçmək istəyirəm. İlk öncə Maybelline-dən Dream Matte Mousse adlı mus şəklində olan örtücünü qeyd etmək istəyirəm. Əgər dəriniz yağlıdırsa və dəriniz yağlıdırsa, dördən də sizin sevə biləcəyiniz məhsul olacaq. Çox yüngül bir məhsuldur və yağlı dərilər də oradan da sevə bilər, lakin mənim dərimdə quruluq hissi yaratdı və yayılma hissi və s. xoşuma gəlmədi. Ona görə də o qədər də aktiv istifadə etməyəcəm bunu. Daha sonra isə Benefit-dən Hello Flawless adlı, deməli, bu tonal kremi əldə etdim. Yüngül tonal krem istəyirdim yay üçün və parlaqlıq verən, əlbəttə ki. Bu tonal krem barədə fikirlərim ikiyə ayrılır, düzünü desəm. Üstündə Flawless yazılsa da, yəni ki, parlaqlıq verməyi söz versə də, deməli, üzdə əgər sizin quruluq varsa, burun və s. hissələrdə onları vurgulayacaq. Ona görə də mən bunu mütləq L'Oreal-ın yağı ilə tətbiq edirəm. Onunla tətbiq edərkən daha gözəl effekt yaradır və üzümə rahat oturur, dərimlə bütünləşir. Amma effekt, yaratdığı effekti, yəni digər üzün digər hissələrində yaratdığı effekti çox bəyəndim. Mən elə gəlir ki, bəyənəcəyim bir tonal krem olacaq. Hələ 2-3 dəfə istifadə etmişəm, lakin mən elə gəlir ki, bəyənəcəm bu tonal kremi. Daha sonra isə hələ heç istifadə etmədiyim Dieu de Hola. Deməli, bu üz üçün, belə deyək ki, bronzerdir. Hansı ki, bədənə bronzator tətbiq edirik. Bunun bədən üçün olanı da var. Mən üz üçün olanı aldım. Bu heç bir örtücülük və s. vermir. Sadəcə üzü bronzlaşdırır. Bunu yayda istifadə etməyi düşünürəm. Və bilmirəm, razı qalacam ya yox, dəqiq bilmirəm, çünki örtücülüyü heç yoxdur, mən bilir, sadəcə üzün rəngini dəyişir, yəni ki, daha deməli, bronzlaşdırır. Ona görə də istifadə etdikdən sonra mütləq fikirlərimi sizə bildirəcəm. Keçək highlighterlərə, deməli, ilk olaraq bu highlighteri əldə etdim, daha doğrusu bacım əldə etdi və o çox bəyənməyib, mənə hədiyə etdi. Benefit-dən WhatsApp, deməli, stick highlighterdir, hansı ki cream idi, yəni ki tətbiq edərkən mütləq barmaqla yaymaq lazımdır. Biraz qızılı tonlardadır. Bilmirəm, bəli görünür. Bunu daha çox tünd dərili xanımlara uyğun gələcək, lakin mən də sevərək istifadə edirəm. Burada belə bir süngəri də var ki, yaymaq üçün, lakin bu yenə də süngər yaymaq üçün süngəri heç də uyğun hesab eləmirəm mən şəxsən. Lakin sizə elə rahatdırsa, elə də istifadə edə bilərsiniz. Daha sonra isə İtaliyadan Kiko kosmetik dükkanına girdim və çox təəssüf edirəm ki, oradan tələsirdim və çox şey ala bilmədim. Çox yaxşı kampaniya da var idi. 3 məhsul alana, yox, 6 məhsul alana 3-ü pulsuz idi. Belə bir highlighter aldım. Düzünü bunu özümə almamışam.
bacım üçün əldə etdim. Lakin çox gözəldir. WhatsApp-a demək olar ki, yəni ki, benefitə rəqib ola bilər. Hətta ondan da irəli gedə bilər. Qiyməti də çox ucuz idi ki, konun Avropada qiyməti. Yəni, əlbəttə, avro ilə manatı müqayisə etdikdə qiymət biraz yüksək çıxa bilər. Lakin avro ilə 6-7-8 euro civarında idi bunun qiyməti. Daha sonra isə konsiller məhsullarına keçmək istəyirəm. Yenə də Essence-dən mus şəklində konsiller əldə etdim. Lakin bu konsillerdən yüngül olmasına baxmayaraq heç razı qalmadım. Lakin istifadə edirəm arada bir. Nəyə görə razı qalmadım? Çünki yayıldıqdan sonra quruluq yaradır və göz altındakı qırışlara dolur və qırışları daha da gözə çarptırır. Ona görə də bəyənmədim. Yəni ki, yaxşı oturmur göz altına. Lakin yenə də deyirəm, bəlkə də yağlı dərili xanımlar daha çox bəyənə bilər. Daha çox onların göz altına və yaxud da qırışları daha az olan, göz altında problemi daha az olan xanımlar daha çox bəyənəcək. Daha sonra isə belə bir palet almaq istəyirdim. Yadınızdadırsa Formardan, lakin Essence-dən aldım. Necə deyim, super məhsul deyil. Olmayan yerdə yaxşı bir məhsul sayıla bilər. Rəngləri bu cürdür. Yaşıl, çəhrayı, biraz tünd rəng və s. Deməli, yaşıl rəngi qırmızıları, üzdə olan qızartıları nitrallaşdırmaq üçün tətbiq etmək olar. Bu sarı rəngi gözün altına tətbiq etmək lazımdır, lakin göz altı üçün məncə çox qurudur, quru məhsuldur. Çəhrayına isə, deməli, mən gözümün altında olan tünd hissələri tətbiq edəndə daha aydın görünür gözün. Deməzdim ki, yəni ki, ikinci dəfə bundan yenə alacağım, yəni ki, wow, çox bəyəndim. Lakin pis məhsul da demək olmaz, qanı edir mənə hələ ki. Daha sonra isə istifadə etdiyim və razı qaldığım Maybelline-dən Instant Age Maybelline-dən Instant Anti-Age konsillerini əldə etdim. Mənə gəlir ki, bu konsiller doğrudan da öz işini yaxşı görür və yüngülüyünə görə də çox bəyənirəm. Sonra isə Kirşan məhsullarına keçmək istəyirəm. Bunu Sephora-dan əldə etdim. Smoothing and Brightening Powder-dir. Orada əlimə çəkdim və razı qaldım. Hələ açmamışam, istifadə etməmişam. Ona görə də ətraflı bir şey deyə bilməyəcəm. Daha sonra isə Bakıda Sabina-dan, Pupa-dan bu Kirşanı əldə etdim. Instagramda məni izləyirsinizsə görməlisiniz ki, doğrudan da bu kirşandan razı qaldım. Əmrləndirdikdən sonra bunu tətbiq etdim. Doğrudan da örtücülüyü yüksəkdir və üzümdə quruluq yaratmadı. Çox razı qaldım. Ona görə də peşman olmadım heç kirşan almağıma. Heç düşünməzdim ki, mənim kimi dərisi olan bir gün kirşanla sadəcə makyaj eləyib çıxacaq. Son zamanlar isə deməli, burun, alın, çənəm hissəndə yağlılıq hiss eləyirəm. Yəqin ki, bu havaların isilməsi və s. ilə əlaqədardır. Deməli, artıq mən dərimə quru yox, deməli, qarışıq dəri deyə bilərəm. Və də bu Essence-dən bu salfetləri, deməli, hər hansı bir yerə gedərkən istifadə etmək üçün aldım. Daha sonra isə göz məhsullarına keçmək istəyirəm. Kiko-dan aldığım bu eyeliner-ı çox bəyəndim. Deməli, eyeliner-ı çox bəyəndim. Demək olmaz ki, çox qalıcıdır, əl vuranda və s. getmir eləmir. Əl vuranda əlbəttə ki, liner-ı tərpətmək olur. Lakin qaralığı, çəkilməsi və s. çox gözəldir. Həm qalıcılığı da yaxşıdır, əlləyməsəniz əlbəttə ki. Daha sonra isə Yves Rocher-dan belə bir liner aldım, elə Kiko-dan aldığım kimi. Hələ bundan istifadə etməmişəm. Maybelline-dən həmişəki kimi bəyəndiyim tuşlardan aldım və Maybelline tuşlarını mən həmişə bəyənirəm. Daha sonra isə Aliyanın məqsədi ilə, Aliyanın məsləhəti ilə, deməli, Max Factor-dan bu tuşu aldım. Görək razı qalacam ya yox, hələ istifadə etməmişəm. Üçün, ümumiyyətlə, son zamanlar qeyd etmək istəyirəm ki, qaşlarımı rəngləməməyə qərarı almışam və xüsusi qaşımda rəng effekti yaratmamağa qərarı almışam və ona görə də qaşım rəngində təbii bir qələm axtarırdım. Sabina-da satıcı konsultanta qeyd edəndə ki, boz qəhvəyi rəngdə qələm, qaş qələmi istəyirəm, o Pupa-dan olduğunu qeyd etdi və Pupa qələmlərinin məsləhətdə olduğunu qeyd etdi. Mən heç istifadə etməmişdim və istifadə etməyə başlamışam Pupa-dan, deməli, 001 rəngli. Darağı da çox gözəldir, ümumiyyətlə tətbiq edilməsi də
nə yumuşaqdır, nə sərtdir. Orta teksturalı bir qələmdir. Çox bəyənirəm. Rəngini də çox bəyənirəm. Hazırda qaşlarımda da var. Ümid edirəm ki, çox da bilinmir. Çünki qaşlarımı çox görməməyinin və təbii görməyini istəyirəm. Sonra isə göz kölgəsi olaraq Kiko'dan belə bir ağ zərli bir, yəni ki, gözümün uç hissəsini tətbiq etmək üçün göz kölgəsi aldım. Pupa'dan isə belə bir göz kölgəsi aldım. Yenidən çox parlaq bir rəngdir. Sizə göstərməyə çalışacağım. Çox parlaq rəngdir. Pupa'nın ümumiyyətlə göz məhsulları çox keyfiyyətlidir. Çox yumuşaqdır. İnanılmaz əl vuranda. Bilmirəm, görünür ya yox. Bence görünməlidir. Parlaq bir rəngdir. Hal-hazırda gözümün uç hissəsinə də istifadə etmişəm. Dırnaq məhsullarına keçdikdə isə marketdən bu cür iki rəngli Golden Rose dırnaq boyalarını almışam. Çox təbii rənglərdir. Ümumiyyətlə, son Sherlock təcrübəmdən sonra dırnaqlarım çox bərbat haldadır. Özüm çıxartdığım üçün hər halda belə oldu. Və hələ ki, dırnaqlarıma heç bir dırnaq boyası və s. tətbiq etmirəm. Banyadan isə belə bir rəngdə, sevdiyim rəng, ən sevdiyim rəngdə bir dırnaq boyası aldım. Daha sonra isə üzüm üçün baxım deməli, kremlərinə keçmək istəyirəm. İlk öncə deməli, üz üçün günəşdən qoruma kremi aldım, mütləq ayda istifadə edəcəm. Tonal kremin altından həm yaxşı nəmləndirir deyilənə görə, həm də ki, günəşdən qoruyur. Yves Rocher-dan belə bir peeling və maska almışam. Ümid edirəm ki, bəyənəcəm, hələ ki, istifadə etməmişəm. Ümumiyyətlə, Yves Rocher-ın məhsulları keyfiyyətli olur. Mən elə gəlir ki, yəni qiymətinə görə keyfiyyətli olur. Daha sonra Sabina'dan, Garnier'dan micellar su aldım. Hansı ki, deməli, istifadə etmişdim bir dəfə. Razı qalmışdım, amma sonra almamışdım. Türkiyədən mən özümə belə bir gel almışdım. Üz təmizləmə geli, hansı ki, pambığa tətbiq edirsiniz və üzünüzü təmizləyirsiniz. Lakin micellar suyu istifadə etdikdən sonra başa düşdüm ki, o gel doğrudan da heç yaxşı təmizləmirmiş. Bu üzü qat-qat daha yaxşı təmizləyir və üzdə heç bir yapışqan his bıraxmır, yağlı his bıraxmır. Nə yaxşı görür. Ona görə də peşman oldum ki, bu qədər müddət gel ilə silmişəm üzümü. Belə bir saç qoruma spreyi almışam. İstidən qoruma spreyi L'Oreal'dan. Həm də düzləşdirməyə kömək edir. Mən bugün ondan istifadə etdim və doğrudan da saçımın qorumağını deyə bilmərəm nə dərəcədə qorudu. Lakin deməli, saçımın düzləşməsini daha tezləşdirdi. Sanki daha saçım daha tez düzləşdi. Bakıda əlbəttə ki, bilmirəm, var ya yoxdur. Amma ki, sifariş edə bilərsiniz mütləq. Bu bədən kremini isə The Body Shop'dan, Inara'dan əldə etmişəm. Vanil ətrilidir və doğrudan da çox gözəl kremdir. The Body Shop'un əvvəlcə başa düşmürdüm ki, niyə görə bədən kremlərinin qiyməti bu qədər yüksəkdir. Lakin yaratdığı effekt, yaratdığı yüngüllüyü və yapışqan olmamağı, dəriyə tez oxumağı, ətri və s. başa düşürsən ki, qiyməti nə üçün belə yüksəkdir. İnaranın aşağıda Instagram əkauntunu qeyd edəcəm mütləq. Bütün bu məhsulları ondan sifariş edə bilərsiniz. Hər bir şeyi çatdırır Azərbaycana. Və bu qədər. Ümid edirəm ki, maraqlı video oldu və son olaraq sizdən soruşmaq istəyirəm ki, aşağıda şərhlərdə qeyd etsəniz, çox sevinərəm. Növbəti video nə barədə olsun, nə barədə videoları görmək istəyirsiniz? Məhz növbəti video. Buna uyğun olaraq bir video hazırlayacağım. Sizin istəklərinizə uyğun olaraq. Odur ki, aktiv olun. Növbəti videolarda görüşənə dək hələlik.